Yeri gelmişken, Azərbaycanda fəaliyyət göstərən bir grup qeyri-hökumət təşkilatı ATƏT Minsk qrupunun həmsədrləri və beynəlxalq təşkilatlara ölkəmizin işğal olunan Dağlıq Qarabağ bölgəsinə erməni əhalisinin qanunsuz köçürülməsi hallarına dair müraciət ünvanlayıb. Müraciətdə beynəlxalq aləmindən bu qanunsuz proseslərə, beynəlxalq humanitar hüququn pozulması hallarına və Ermənistanın hərbi cinayətləri törətməsi faktlarına biganə qalmaması, prosesə dərhal reaksiya göstərməsi tələb edilib.